geniş miqyaslı çağırışlarla üzləşirik bütün dünyada. Yazda Qazaxıstanda çox çətin bir vəziyyət mövcud idi. Çox qar yağmışdı, çox daşqınlar çox mövcud idi. Və iqlim dəyişiklikləri çox böyük təbii fəlakətlərə gətirib çıxarmışdı. Son 80 ilin çox böyük təbii fəlakətləri idi və biz mübarizə aparmaqda çətinlik çəkirdik həmin fəlakətlərlə, onların nəticələri ilə. Və öz bütün digər ölkələrdən bizə göstərilmiş bütün köməkliklərə görə təşəkkür etmək istəyirik. Bu təbii fəlakətdə bizə göstərilən köməklərə görə. Müəyyən regionlarda temperatur qalxır, bəzi ərazilərdə torpağın degradasiyası baş verir. Hər bir, heç də hər bir ölkə bu problemlərlə ayrı-ayrılıqda məşğul ola bilmir. Biz bir araya gəlməliyik, birləşməliyik, biz göstərməliyik ki, ölkələr ayrı-ayrılıqda belə problemlərin öhdəsindən gələ bilməzlər. Bu nöqtəyi nəzərdən Qazaxıstan Azərbaycanı COP29 tədbirinin keçirilməsində dəstəkləmək niyyətindədir. Və biz uğurlar arzu etmək istəyir Azərbaycan tərəfindən bu toplantının keçirilməsində, bu çox vacib toplantının keçirilməsində, hörmətli iştirakçılar.